Bismillahirrahmanirrahim. Alhamdulillahirabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləmə və əhl-i beytə, səhabələrin üzərinə olsun. Uca Allah qadətir bizi, ailəmizi, övradlarımızı qorusun. Baxın, gözəl bir fayda. Metə yentefiu'l-mariyid bir-ruqyatish-şeraiyyə. Yəni kimdə e, cadu ehtimalı varsa, göz değməsi varsa, Qurani Kərimdən surələr oxuyur və ya peyğəmbərimiz sallallahu əleyhi və səlləmin ruqya dediyi dualar oxuyur. Nə zaman insan fayda görür? Çoxlara oxuyur. Yəni ki, suya oxuyurlar müəyyən surələri və ya duaları oxuyur. Bəzi insana görsən zəyif təsir edir. Bəzən təsir etmir. Nəyə görə? Nəyə görə təsir etmir? Nə zaman təsir edəcək? Baxın, iki şey. Quvvatul yaqin fi hada da'i. Birinci bu duanı edən, quruq yani edəndə yəqinlik olmalıdır. Cüc bi anallahu saufa yashfa. Yəni Allah ona şəfa verəcəy. Bu duaya. Subhanallah. Yəni yəqinlik, yəqinliklə iman. Rəbbim hər şeyə qadirdir, subhanallah. Bax bu birinci nədir? Bu olmalıdır insanda. Əgər bu yoxdursa, o insan nədir? Ondan fayda görə bilməz. İkinci nədir? Qabulul marid lihaza və imanu bi'annahu سينفع. İkinci, yəqinliklə o xəstə insan bunu qəbul etməlidir ki, bu fayda verəcək. Çünki bunu Rəbbimiz buyurub, çünki bunu Rəsulullah buyurub, sallallahu əleyhi və səlləm. Birincisiün yəqinliyi ki Allah təala hər şey qadirdir, şəfa verəcək. İncincinə də bu oxuduğu dua fayda verəcək. Çünki nəyə görə? Rəbbimizin buyurduğu, Rəsulullahın buyurduğu "Lə iləh illallah". Yəni təcrübə edirəm də bəlkə olacaq, bəlkə olmayacaq. Yox. O zaman nədir? O, ruqya, o duaların təsir olmur. Yəni yəqinlik, hər bir şey nədir? Yəqinlik, subhanullah. Yəni imanla inanırım ki bu fayda verəcəyi. Amma yox, mən təcrübə edirəm. Ya onlar yox olmaz, o insanlarda də əlbəttə ki, bu dualardan fayda görə bilməyəcək. Uca Allah təala bizləri cinndən, şeytandan, o şarlatan falçıların fitnəsindən, fəsaddan qorusun. Amin.